Bismillahirrahmanirrahim. Salam əziz tələbələr, İslam əxlaqı dərsindəyik. Yadımızda keçən dərsimizdə biz insaf və ədalətin fərqindən danışdıq. Dedik ki, təəssübkeşliyin müqabilində mütləq ədalət və insaf olmalıdır. Çünki əgər belə olmasa, insan obyektiv ola bilməyəcək. İnsaf və ədalət mütləq təəssübkeşliyin müqabilində olmalıdır. Yəni, insaf və ədalət təəssübkeşliyi kontrol altına alan bir xüsusiyyətdir. Və yadımızda isə dedi ki, insaf və ədalət vəhmiyyə ruhiyyəsinin, vəhmiyyənin kəmalı nəticəsində gündəmə gəlir ki, özü də bir ədalət və insafın özü də bir xüsusiyyətə və ruhiyyəyə çevrilir. Ki, onun sayəsində insanlar təəssübkeşlikdən uzaq olurlar və təəssübkeşlikdə həmiyyə və təəssüb, yəni nahaq olaraq, haqq olmadan təəssübkeşlik çəkməkdir. Bunun müqabilində ədalət durur və qeyrət müqabilində, yəni haqq olaraq təəssübkeşlik çəkilmənin müqabilində isə insaf durmalıdır. Əgər bunlar olmasa, insan heç vaxt kontrol altına ala bilməyəcək. Yəni, bunların varlığı ilə insan digər xüsusiyyətlərini kontrol altına alır. İnsafdır ki, insanı vadar eləyir ki, insan başqaları ilə münasibətlərdə, rəftarlarda bəzən ədalət gündəmə gələcəksə də, ancaq alternativ yollar axtarsın, tapsın. Yəni, insaf insanı buna vadar eləyir. Ədalət ilə onun fərqində bir xeyli danışdıq. Bu gündəmdə biraz danışacaq ki, ədalətdə bir qanun mərkəzlilik var. Əlbəttə, o da bir böyük ruhiyyədir ki, ümumiyyətlə, ədalət insafdan daha geniş məfhumdur. İnsafda ancaq münasibətlərə aiddirsə, ədalət bütün hər bir şeyi ehtiva edir. Yəni, ədalətdə həm münasibətlər, mənlə onun münasibəti və yaxud da onunla onun münasibəti də insanın ədalətinə daxil olur. Yəni, sən özünlə də başqasının arasında ədalətli olmasa, həmsinin onunla onun da arasında ədaləti görməlisən, bilməlisən. Ancaq insafda belə deyil. İnsafda insan ancaq bir mənada ancaq rəftar və xüsusiyyət insanın özünə aid olan bir şeylərə aiddir. Başqa bir şeylərin yerbəyir olmasına, insaflı olmasına aid deyil. Və ona görə də dedik ki, ədalətdə ən çox ədalət mərkəzlilik, daha doğrusu qanun mərkəzlilik vardır, haqq mərkəzlilik vardır. Və bir məsələni də sizlərin nəzərinə çatdırmaq istəyirəm. Bəzən belə ola bilər ki, insan ədalətlidir, amma eqoist ola bilər. Bu, onu göstərir ki, onun ədalətliliyi zahiri xüsusiyyətdir və onun ədalətlilik ruhiyyəsindən qaynaqlanmır. Vəhmiyyəyə aid olan ruhiyyədən qaynaqlanmır. Ancaq insan zahirdəki əməllərində ədaləti bərpa edir və ədalət tərəfdarıdır. Amma özü isə eqoist insandır. İnsaflı insan eqoist ola bilməz. İnsafda çünki mütləq başqalarını düşünmə var. Ədalətli isə başqalarının münasibətləri düzəlirsə də, amma haqqın öz yerini tapmaq istəyir. Ona görə də burada bəzi insanlar eqoist ola bilərlər. Yəni, siz zahirən bir insanı görsəz ki, o çox haqqpərəst insandır, ədalətpərəst insandır. Bu, onun ruhiyyəsinin kəmalından da xəbər verməyə bilər. Əlbəttə, verə də bilər ki, adətən elə belə olur. Ədalətli insanlar, biz Allah övliyalarında xüsusən bunları müşahidə edirik ki, onlar necə ədalətlidir və o ruhiyyələrindən doğan bir ədalətdir. Bəzən isə insan onu xüsusiyyətə çevirilir. Yəni, eqoistdir əslində özü, yəni başqalarını heç vaxt fikirləşməz. Bəs o hüquqları da yerini yitirməsə ilə yenə də özünə görədir. Yəni, hər an hüquqlar yerini yitirsin ki, mənim də hüququm yerini yitirilsin. Yəni, mən də öz haqlarıma çatım. Yəni, yenə də öz tərəfindən düşünür. Demək istəyirik ki, burada ədalətli olan zahiri əməllərində həmişə ədalət görsənən və ədalət tərəfdarı olan bir insanın ruhiyyəsindən və xislətindən doğmaya bilər. Bu, onun əməllərinin, yəni bu, onun eqoizminə sövkənən, xudbinliyinə sövkənən bir xüsusiyyətdir sadəcə. Amma insaf belə deyil. Bir insan insaflıdırsa, o eqoist deyil. Bir insanda yəni başqalarını düşünərək
hansısa addımı atıbsa, bu yəni insaf xüsusiyyət deyil. İnsaf bir ruhiyyədir. İnsaf bir ruhiyyədir ki, müxtəlif sahələrdə özünü göstərir. Həm ədalət kimi göstərir, ədalət tələbində göstərir, həm ədalətdən daha artığını göstərir. Yəni ruhiyyə bir xüsusi, bir ruhiyyədir ki, özünü həyatın bütün sahələrində göstərə bilir. Keçən dərsimizdə insafa aid çox məsələlərə toxunduq deyə bu günlərim istəmirəm bir də o məsələlərə toxunum. Hədisdə dedik ki, oxuduq ki, hədisə əsasən ən çətin işdir və ən ali insani dəyərlərdən biridir. Bu insafın olmaması ilə insan başqa əməllərini də xarablaya bilər. Biri budur ki, məsələn, qeyrət barəsində dedik ki, əgər insaf gündəmə gəlməsə, qeyrət özünü göstərə bilməyəcək. Bəzən ədalət gəlib işləri xarab eləyə bilər. Ədalət çox yaxşı xüsusiyyətdir, ancaq insaf olmasa bəzən o da işləri xarablaya bilər. İnsan ədalətlilik edəndə də insafı nəzərdən qaçırmamalıdır. Və dedi ki, ən çətin xüsusiyyətdir və hətta İmam Sadiq ə.səlamdan bir hədis oxuyum sizə ki, Həzrət buyurdu ki, Allahın bəndələrinə vacib etdiyi ən çətin vəzifənin nə olduğunu sizə açıqlayım mı? Sonra buyurdu ki, onların birincisi başqa insanlara qarşı insaflı olmaqdır. Başqa insanlara qarşı insaflı olmaqdır. Yadımızda da keçən dərs mən sizə dedim ki, biz adətən təəssübkeşlik mövzusundan gəldik deyə və qeyrət mövzusuna toxunduq. Qeyrətli isə başqalarının həqarət və təcavüzlərinin müqabilində qeyrət durur deyə adətən cəza tərəfindən ədalət və insaf araşdırdı. Bu gün nəyimsə istəyirəm ki, ümumiyyətlə insaf məsələsini gündəmə gətirək. Deyək ki, ümumiyyətlə, həyatın hər bir sahəsində insaf olmalıdır. Təkcə mənə təcavüz və zülm ediləndə. Ümumiyyətlə, hər bir halda insan insaflı olmalıdır. Hər bir şeydə insan insafı nəzərə almalıdır. Ümumiyyətlə, əgər insaf xüsusiyyəti varsa, o onu nəzərə alacaq. Alimlər müəyyən, misal olaraq müəyyən məsələləri gündəmə gətiriblər. Mən də onları sizin üçün demək istəyirəm ki, insaf barəsində biraz da təsəvvürünüz çoxalsın. Məsələn, alimlər deyirlər ki, insaf barədində danışanda deyirlər ki, insafın tətbiq olunduğu yerlərdən biri maaş və muzdulardır. Məsələn, bir insan, bir müdürdirsə, hansısa bir proyekti həyata keçirirsə, öz işçilərinə maaş və muz təyin eləyəndə gərək insaflı olsun. Yəni, baxsın ki, bu kəslərə ola bilər ki, bir insan məcburdur bunu qəbul edəcək, hansısa bir sıxıntısına görə falan. Ancaq o nə olsun ki, o bəzilər belə düşünürlər ki, o özü bunu qəbul etdi, özü buna razıdır, mənə dualar edir, ancaq sənin insafın qaldı. Ola bilər ona razıdır. Ancaq sən insafsız hərəkət elədin. Sən ona insafsız olaraq maaş verdin, muz verdin. Onun məsələni insaf gündəmə gəlmədən onu etdin. Baxmayaraq ki, o bundan razıdır. Bəzən insanlar halallıq alırlar. Müəyyən bir işlər görürlər və halallıq alırlar. Bu insafsızlıqdır. Halallıq almaqla ola bilər sən ədaləti bərpa elədin, onun haqqı getdi. Amma sən özündə bir naqislik gəzdirirsən, xəbərin olsun, sən insafsızsan. Sən hər iş görüb sonra halallıq alırsansa, bu insafsızlıqdır. Baxmayaraq ki, o adam haqqını halal eləyir. Müəyyən səbəblərdən halal eləyir. Ona görə də halallıq məsələsi mühüm deyil, insaf mühümdür. Ki, insan ümumiyyətlə insaflı olsun. Bax, biri həmin o maaş və muzdu məsələlərindədir ki, insan maaş verəndə, hansı işin müqabilində muzd verəndə insan insaflı olmalıdır. Və yaxud da öz işçiləri ilə münasibətdə, öz övladları ilə, öz tələbələri ilə, özündən aşağıda olanlarla insan rəftarda insafa riayət eləməlidir. Yəni, onlar səndən aşağıdır, onlar səndən asıllıdır deyə hansısa lazımsız öhdəlikləri onun qarşısına qoymaq lazım deyil. Baxmayaq ki, onlar onu bəhbəhlə qəbul edirlər, onlar sənə ehtiram edirlər, onların səndən keçəcəyi var, onların səndən asıllığı var deyə onlar zahirən etiraz etmirlər. Sənə də bu belə olmasın ki, əgər xoşu gəlməsə gedərdi, mənə təriflər deməzdi, nə bilim, mən... Belə də deyil. Yəni, sən onunla ölçmə. Özün nəzər elə gör. Sənin bu rəftarın onlarla insaflıdırmı? Yəni, sən əgər onların müdürüsənsə, sən bütün işlərdə onları istifadə edəcəksənmi? Sən onları bütün işlərə, sən hətta öz şəxsi işlərinə də mi onları istifadə edəcəksən? Türklər demiş, kullanacaqsanmı?
Sən onu başqa bir şeylərə də istifadə edəcək. Və yaxud da həddindən artıq başqa, onu işdən qorxma qorxusu var, çıxma qorxusu var deyə sən onu digər bir işlərə də mi yönləndirəcəksən? Baxmayaraq ki, özü deyir ki, heç bir problem yoxdur. Nə olsun özü deyir problem yoxdur. Sən özün görürsən ki, axı ona çətindir, ona əziyyətlidir, ona sən bu işin muzdunu verirsən. Digər işləri ona yükləməyən onun hansısa bir asıllığı sahəsindədir. Və insan eləcə də valideyn öz övladlarına qarşı, böyüklər kiçiklərə qarşı, yəni bir insan burada müəyyən bir insafı gözləməlidir. Məsələn, böyüklər başa düşməlidir ki, kiçiklər belə narahat olacaq. Ona görə mən o cürə etməyim ki, onlar da narahat olmasın. Məsələn, hansısa bir yerdə uşaq nəyisə hiss eləyəcəksə, o məcburdur eləsin. Halbuki bu da heç nədən onun əziyyətə düşməsinə səbəb olur. Onun üçün də insan insaflı olmalıdır ki, eləsin ki, həmin o situasiyalar yaranmasın o uşaqlara görə. Və yaxud da kişinin öz xanımı ilə münasibəti. Burada məqsədim yuxarı və aşağı tərəflə, yəni asılı və asılı, belə deyə, asılacaq tərəfləri nəzərimə gətirəm. Kişi-qadın münasibəti, valideyn-övlad münasibəti, müdür-rəyyət münasibəti və s. münasibətləri gündəmə gətirirəm. Onun görə də bax, burada diqqətli olmalı. Bu və buna aid bütün məsələlərdir. Başqa bir məsələ satışda olan insafdır. Hər bir insan satışda diqqətli olmalıdır. Baxmalı ki, mən nəyi satıram? İnsanlar buna pul verəcəklərsə, insanlar bunu hansısa bir şeyin müqabilində alacaqlarsa, bu dəyərmi ona? Ümumiyyətlə, bu əziyyətlərinə dəyərmi? Bu qədər zəhmət çəkəcəklər bunu? Bütün bunları diqqətə almalı. Baxmayaraq ki, olan ehtiyacı var. Yenə deyirəm, bu söz həqiqətən söz deyil ki, xoşları gəlmirsə almasın. Belə deyil, bəzən ona ehtiyacları vardır. Sən onun keyfiyyətinə diqqət etməlisən. Yəni, xoşu gəlmir almasın deyil. Yəni, keyfiyyətinə sən onun mütləq diqqət etməlisən. Nələri satmalısan, satanda hansı cürə satmalısan, nət hansı tərəflərini deməlisən və s. kimi məsələlərin hamısı hansısa bir belə deyək, məmulatın meydana gəlməsində sən insaflı olmalısan, burada nələr etməliyim, insanların ondan gözləntisi başqadır, insanlar elə başa düşürlər, ancaq sən başqa formada eləyə bilməzsən. Bu, yəni, insafa ziddir. Ola bilər ki, insan orada qayda, qanun, cəmaat özü bilir, görür ki, məsələləri gündəmə gətirsə, amma insan hər halda insafı gündəmə gətirməlidir, insaflı olmalıdır, düşünməlidir bu tərəflərini. Şərikçilikdə xüsusən insaflı olmaq lazımdır. Müəyyən şeylər səndən daha çox asılıdırsa, şərikinin daha aşağı belə deyək, gəlirlə qane etmək insafsızlıqdır. Və nələrinsə alınıb alınmamasını və s. Bax, bunun kimi həyatın müxtəlif yerlərində insan bu məsələləri gündəmə gətirə bilər. Mən hətta bir məsələni də deyim, bəzən xumus verən insanların insafsızlığı ilə bəzən insan rastlaşır. Görürsə, xumus verir və özü də başa düşür ki, bu insanın boynunda olan bir vəzifədir. Qazancının üstündən bir il keçəcəksə, qazanıb xərclədikləri heç qalanın 1/5-i Allaha dininə məxsusdur. Bu vaxtı hansısa bir manevrlar etmək insafsızlıqdır. Hansısa bir manevrlarla ki, o qazancımdan az verim, bu öz insafsızlıqdır. Ola bilsin ki, qanuni cəhətdən, şəri cəhətdən sən onu həll eləyəcəksən. Bəli, həll elədin və şəriət ona bir söz deyəmək. Amma bu insafsızlıqdır ki, sən bunu eləsin. Mən özüm müxtəlif mövzulara toxunuram ki, sizdə təsəvvür yarasın. Başqa bir insafsızlıq danışıqda, rəftarda ola bilər. Müxtəlif situasiyalarda, məsələn, qeybət anında. Bilirsiniz ki, bəzən kimlərinsə qeybətini etmək olar. Xüsusən kimlərinsə şərikçilik məsələsində ya ailə qurmaq məsələsində qarşı tərəfin hansısa bir pis xüsusiyyətlərini demək olar. Amma orada elə bir xüsusiyyəti sən deyirsən ki, insafsızlıq etməməlisən, baxmayaraq şəriət sənə icazə verir. Amma elə şey var ki, onun çox adiyyəti yoxdur. Onun çox adiyyəti yoxdur deyəsən. Bəzilər hətta bu yerə qədər icə günah bilirlər ki, adiyyəti olmadığı şey deməsə. Bəzilər də deyirlər ki, təsəvvür yaratmaq üçün deməyirlər. Amma sən insafsızlıq edib onu o adamın tamam izzətini aparmamalısan. Və yaxud da açıq-aşkar günah edənin
tutaq ki, qeybətin etmək olar. Sən onu olarsa da, amma hər yerdə deməyə ehtiyac yoxdur axı. Hamının yanında yeri gəldi gəlmədən deyib o adamın abrını aparmaq insafsızlıqdır. Baxmayaraq ki, sən şəri cəhətdən bir öhdəsiliyin qalmır. Bax, bütün bunların hamısı insaf babına girir. Məsələn, bir misal da deyim sizin üçün. Məsələn, növbə gözləməkdə. Diqqət edin bu misala. Məsələn, mən görürəm ki, insanlar neçə saat, məsələn, soyuqda, bayırda növbə gözləyirlər. Hansısa bir şeyə növbə gözləyirlər. Siz təsəvvür edin ki, orada nə bilim, yaşlı var, qoca var, xəstə var, uşaqlı var və s. var. Mən isə virtual olaraq növbə almışam. Virtual olaraq növbə alıb gəlib göstərən kimi mən bu dəqiqə çatmışam, bu dəqiqədə məni tutaq ki, növbəyə sala bilərlərsə, bu bir mənada insafsızlıq ola bilir. Düzdür ədalətlisə, düzdür qanuna uyğun, qanuna zidd heç bir iş görmədi. Amma xəbərin olsun ki, biləcə insafsızlıq oldu. Mən etmə demirəm, amma xəbərin olsun ki, biraz insafsızlıq olur. Və yaxud da bundan daha dəqiq və dərin məsələlərdirsə, məsələn, bir hansısa sənin imtiyazın vardı, nə bilim, həmin müəssisənin işçisi sən. Hamı bayaqdan gözləyir, sən artıq özünü və özün üçün bir neçə nəfərləri ki, imtiyazları var, gətirib növbədən kənar sayırsan, baxmayaraq ki, qanuni cəhətdən edirsən. Orada belə bir imtiyaz var ki, tutaq ki, bu müəssisənin belə deyə, əməkdaşları oradan növbəsiz keçə bilərlər. Ancaq bəs orada gözləyənlər, bəs orada qalanlar. Yəni, bir insan o işləri görsə də, ürəyi sızıldamasa, İnsafsızdır. Ola bilər ki, zərurət olar. Deyər ki, mən elə bir vəziyyətdəyim ki, belə olar. Ola bilər insan işindən ancaq bu qədər. Bu olsun. Ancaq söz ola bilər bəzən insan zahirdə bunu eləsin. Ancaq ürəyi sızıldamalıdır. İnsaf budur ki, insan desin ki, mən edirəm amma heç içimdən gəlmirdi. Çünki insafın xüsusiyyətində nə demişdik? İnsafın meyarı buydu ki, özümə rəva bildiyimi başqasına da rəva bilim. Özümə rəva bilmədiyimi başqasına da rəva bilməyim. Yəni, sən orada gözləsəydin, başqaları belə eləsəydin, necə olacaqdı? Narahat olacaqdı. Ümumiyyətlə, o iş narahatçılığa səbəbdir. Və bəzi imtiyazlı insanlar su istifadələrdə insafsızlıq eləyirlər. Məsələn, tutaq ki, bəzən, nə bilim, növbə əsnasında elə ola bilər ki, sən birəcə gec gəlsən və yaxud da çox da bildirməsən, halbuki sən gecikmirsən, başqaları növbədədirsə qoyurlar keçsin. Çünki məsələn, sən gəlsən tez keçə bilərsən, müəyyən imtiyazın vardır, nə bilim. Bu kimi şeylər elə düşünürəm ki, insafsızlıqdır. Yəni, sən hər halda imtiyazını gündəmə gətirməməlisən. İmtiyazını, əgər sən ona dözə bilirsənsə, səbr eləyə bilirsənsə, ya əlin uşaqlıdır deyə, ya hansısa bir imtiyazın var, hansısa bir müəssisənin əməkdaşısan, nə bilim, hansısa bir sənət göstərməklə sən növbədən kənar girə bilərsən, yaxşı bunları elə, amma bəs başqaları da sənin kimi dax. Onlar da növbə durublar, onlar neçə saatda soyuqda və yaxud da günün istisində durublar. İnsan bunları etməməlidir. Gücü çatdığı qədər bu şeylərdən uzaq olmamalıdır. Bir Arif barəsində belə bir hadisə rəvayət eləyirlər. Ümumiyyətlə, Arif yox, bir yaxşı insan barəsində. Hadisənin əvvəli belə olur ki, bir nəfər müəyyən elmlərlə Həzrəti Sahib-əz-Zaman ə.səlamı görmək istəyir və o elmə uyğun olaraq rənd elmi səhv eləmirəmsə, o elmə uyğun olaraq başa düşür ki, Həzrəti İmam Zaman ə.səlam filan bazarda, filan dükandadır və gedir, girir həmin dükana, görür doğrudan da belədir. Həzrəti İmam Zaman ə.səlam da əyləşib və başqaları da onu tanır. Burada girir dükanda, bu vaxtı bir hadisə baş verir. Bir, o kişi də, dükanın yiyəsi də qıfılçıdır, qıfıl düzəldəndir. Bir xanım gəlir, deyir ki, mənim qıfılım xarab olub, mən bunu satmaq istəyirəm, evdə ehtiyacım vardı, ancaq heç kəs bu xarabdır deyə onu heç kəs almır. O kişi baxır, qıfılçı baxır, deyir ki, sənin tutaq ki, bu qıfılının düzəlməsi üçün tutaq ki, bir manat xərci vardır.
Və mən bunu səndən 1 manata düzəldəndən sonra mən bunu səndən 10 manata ala bilərəm. O xanım da deyir ki, axı mənə heç bunu 3 manat verən yoxdur. Xahiş eləyirəm ki, sən elə 3 manat ver, mən gedim, qalanı sənin olsun. O deyir ki, mən buna razı deyiləm. Sən gözlə, mən onu düzəldim səndən. Əgər düzələcəksə, doğrudan da düzələcəksə, mən bunu səndən baha qiymətə alacağım. Və belə də olur, düzəlir o, düzəlir və ondan baha qiymətə alır. O xanım dua eləyə gedir, bu vaxtı deyirlər, İmam Zaman ə.sələm da durur, çıxanda o adama deyir ki, əgər siz belə insaflı olsaz, mən özüm sizin əyağınıza gələrəm. Nəyin ki, siz gəlib məni hansısa elmdən axtarasınız. Siz elə belə ali insanı dəyərlərə sahib olsanız, mən zəmani imamı yamsa da gəlib özüm sizi ziyarət eləyərəm. Sonra o adam deyir, mən o kişidən, qıfılçıdan soruşdum ki, bəs bu adamı tanıyır. Dedi, yox, tanımıram, nurani bir insandır, hərdən gəlir, məndən oturur, danışır. Yəni, o özü də bilmir ki, o zəmanənin imamıdır. Ancaq o insaf və xüsusiyyətinin sayəsində Həzrət onun qonağı olur. Ya başqa bir Arif barəsində, Şeyx Rəcəb Əli Xəyyət barəsində deyirlər ki, o bir dəfə bir kəs ona, o xəyyat idi, dərzi idi, ona bir paltar tikdirirdi. Məsəl üçün, məsələ, mən bunu hamısını təxmin deyirəm, formal olaraq deyirəm. Məsələn, 10 manata bir paltarı tikəcəkdi. O adam gələndə, qiyməti soruşanda, o deyir ki, 8 manata və yaxud da 7 manata. O adam deyir, biz 10 manata razılaşmışdıq. Şeyx deyir ki, mən elə fikirləşmişdim ki, mən elə gəldi ki, bunu mən tutaq ki, 2 günə tikəcəm. Ancaq mən bunu 1 gün yarıma tikdim, bu mənim 1 gün yarımlıq vaxtım aldı. Ona görə də mən qalanın istəmirəm. Bax, bu insaflılıq insanlıqdan, belə deyək, ali insanı dəyərlərdən xəbər verir. Yəni, insan həyatın hər bir sahəsində bunu nəzərə gətirməlidir. Özünün hər hansısa bir imtiyazını, üstünlüyünü, böyüklüyünü, imkanını və yaxud da qarşı tərəfin razılaşması belə olsa, hətta o özü razı olsa belə, görürsünüz, sən ona razı olmamalısan. Yəni, insafın ona imkan verməməlidir. Və hətta deyirəm, bəzən insan məcbur da qalsa, məsələn, növbə kimi və digər yerlərdə məcbur da qalsa da, heç olmasa içi sızlamalıdır, içi narahat olmalıdır. Bu, onun göstəricisi olmalı ki, mən insaflıyam, burada məcbur qalıram, burada zərurət yaranır. İnsan elə bir şəraitə salmamalıdır ki, insanlar ona görə hansısa bir əziyyətə düşsünlər. Məsələn, sən getsən bir yerə, orada sənə həddindən artıq adamlar narahat olacaqlarsa və sənin də ora o cürə getməyinə ehtiyac yoxdur ki, bəzən sən başqa bir alternativlər fikirləşməlisən. Tək ki, onlar narahat olmasın. Bax, bu sənin insafından doğan addımlardır. Sən insaflısan deyə müəyyən məsələləri artıq diqqətlisən, istədiyin kimi. Baxmayaraq ki, onlar özləri edir. Ancaq elə bilirəm ki, insaf barəsində sizə fikrimi çatdıra bilirəm. Deməli, insafın tərifi bu oldu ki, insan neyəcək? Özü üçün istədiklərini başqaları üçün istəyəcək. Özü üçün istəmədiyini başqaları üçün də istəməyəcək. Özünə rəva bildiyini başqalarına da rəva biləcək. Özünə rəva bilmədiyini başqalarına da rəva bilməyəcək. Yəni, özünü başqasının yerində qoyacaq. Ki, əgər mən belə olsaydım, neyin yərdim? Mən özümü onun yerinə qoyum. Əgər o belə etsə, mən onun yerində olsam, hansı addım atardım? Odur ki, insafın sayəsində bəzi əhkam, bəzi dinin, ümumiyyətlə, dinin sütunu insafın üzərində qurulur. Ki, mən keçən dəfə müəyyən məsələlərdən danışdım. Mal satmaqdan, saxlayıb gec satmaqdan danışdım ki, İslam bunu insafa görə, insafsızlığa görə bir mənə də haram eləyir. Yəni, bu işin içində bir insafsızlıq vardır. Və yaxud da müslə barəsində danışdım sizə. Ki, bunlar hamısı insafın üzərində qurulur. İnsaf ən ali dəyərlərdən biridir və insan insaflılığa əməl etməklə böyük bir savablar qazana bilər. İnsafdan sonra biz söz vermişdim ki, ədalət barəsində də danışacaq. Ədalət barəsində də müəyyən məsələləri sizlərin nəzərinə çatdırmaq istəyirəm. Əvvəla dedik ki, ədalət də həmin o vəhmiyyənin kəmalı olan ədalət ruhiyyəsindən doğur bir nəzərə görə. Alimlərin birinin, bəzilərinin nəzərlərinə görə ondan doğur və ümumiyyətlə, ədalətlilik ruhiyyəsi övliyalara məxsus ruhiyyədir və kamil insanlara məxsus ruhiyyədir ki, insan həmişə haqq
tərəfdarıdır. Həmişə haqqın bərpa olunmasını istəyir. Həmişə insanların haqqlarının bərpası. Ümumiyyətlə, hər şeyin öz yerində olmasını istəyir. Mən bir dənə də genişliyinə aid bir misal çəkim sizə. O ki, deyirəm, ədalət təkcə insani rəftarlara yox, hər şeyə aiddir. Ümumiyyətlə, nə ən yaxşı ola bilərsə həyatda, onların hamısına aiddir. Məsələn, Allahın ədaləti barəsində deyirlər ki, təkvində ədalət var. Təkvindəki ədalət budur ki, yəni yaradılışda tutaq ki, oksigeni ehtiyacı olan bir varlıq yaranıbsa, gərək oksigeni də olsun. Bax, buna ədalət deyərlər. Və yaxud da suya ehtiyacı olan bir varlıq yaranıbsa, gərək onun üçün su da olsun. Təşrii ədaləti budur ki, Allahın əgər gücü çatmadığından artıq insana şəriət göndərməsin, əməllər verməsin və yaxud da insanın ruhiyyəsi təkamülə layiqdirsə, potensialı varsa ədalətinin sayəsində gəlir ona peyğəmbərlər göndərsin və s. Yəni demək istəyirəm ki, təkcə münasibətlərə aiddir. İnsaf deyilsə ancaq münasibətlərə aiddir. Ədalət yəni hər bir şeyin özünün öz yerini tutmasıdır ki, meyar budur ki, xüsusən haqq və qayda qanunlar elə ədalət üstündə qurulur və insanın qayda qanunlara diqqət etməsi, riayət etməsi onun ədalətliliyinin və adilliyinin göstəricisidir. Ki, təəssübkeşlik barəsində də dedik ki, bəzi alimlər deyirlər ki, ümumiyyətlə təəssübkeşliyin müqabilində duran fəzilət ədalət xüsusiyyətidir. Bəziləri deyirlər ki, yox, ədalət ancaq təbiz və həmiyyəli müqabilindədir. Yəni, insan inatkarlıqdan, nahaqlıqdan əgər təəssübkeşlik edirsə, ona ədalətli olmaq tövsiyə olunur. İslam ona ədalətlilik tövsiyə edir. Ədalətlilik həmin obyektivlik deməkdir bir mənada. Ki, sən hadisələrin müqabilində haqqa təslim olacaqsan. Haqq nədirsə, baxmayaraq sənin mentalitetinə, sənin məzhəbinə, sənin dininə, sənin belə deyək, atababalarının dininə, nə bilim, sənin keçmişinə, sənin nəzərlərinə, sənin yaxınlarına, qohumlarına zidd olacaq. Fərqi yoxdur. Əgər haqdırsa, sən adil olmalısan, ədalətli olmalısan və onu qəbul etməlisən və təslim olmalısan. Bax, beləliklə insan ədalətlə həmin o təəssübkeşliyi aradan apara bilər. İnsan ədalətlə o təəssübkeşliyi aradan apara bilər. Mən bir neçə dənə Quran ayəsini sizlər üçün oxuyuram ədalət barəsində. Buyurur ki, söz söylədiyiniz zaman qohumunuz olsa belə ədalətli olun. Allah qarşısında əhdi yerinə yetirin. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə düşünüb öyüd nəsihət qəbul edəsiniz. Ənəm surəsi 152-ci ayə. Başqa bir ayədə bu ki, ey iman gətirənlər, şahidliyiniz sizin özünüzün, ata-analarınızın, yaxın qohumlarınızın belə xeyrinə olsa, ədalətdən möhkəm yapışın və Allah şahidi olun. Yəni, aləmlərin Allahı Quranda da bu ədaləti çox gündəmə gətirir və deyir ki, bir mənalı olaraq başqa cür ola bilməz. Heç bir təəssübkeşlikdən və yaxud da eqaizmdən, xudbinlikdən özünə aid olan məsələlərə görə haqqdan boyun heç bir vəzlə qaytara bilməzsən. Çox çətin işdir. Bilirsiniz nə üçün məhkəmə və yaxud da şahidlikdə ədaləti alimlə Allah gündəmə gətirir. Çünki insan, dediyimiz kimi, təəssübkeşlik, öz mənsub olduqlarının qədrini bilən bir ruhiyyədədir. Bu dəfə onların səhvlərinə insanın şahidliyi verməsi həqiqətən çox çətindir. Yəni, insan gözü görə-görə onların cəzalanmasını götürə bilmir, narahat olur buna. Ona görə Quran dəfələrlə, Quranda bu belə ayələr həddindən artıq çox. Quran dəfələrlə bu məsələlər gündəmə gətirir ki, ədalətli olun. Hətta öz yaxınlarınız olsa belə ədalətə riayət edin. Başqalarına nisbətdə insan ədalətə rahat riayət eləyə bilir. Ancaq öz və öz yaxınlarına aid olanda təəssüb imkan vermir. Çünki ona olan o hissləri, həmin o hisslər ki, insanı təhrik eləyir, ora cəzb eləyir insanı. İnsan onlara o hisslərinə qalib gəlməlidir bu dəfə. Əqlinə tabi olmalıdır. Bu həqiqətən də çox çətin işdir. Ona görə də alimlərin Allahı çox təkidlə bunu vurguluyor. Həzrət Əli əleyhissalamın ədalət barədə hədisi var. Həzrət buyurur ki, ədalət bütün varlığın onun üzərində qurulduğu bir bünövrədir. Ədalət bütün varlığın onun üzərində qurulduğu bir bünövrədir. Yəni, ədalət bir bünövrədir ki, varlıq aləmi onun üstündə var.
Yani ədalətin sayəsində var. Hər şey öz yerbəyerində var. Və belə olsa həyat davam edə bilər. Ola bilər hansısa bir münasibətlərdə, rəftarlarda, nə bilim, müəyyən yerlərdə ədalət pozula bilər. Ancaq ümumiyyətlə sistemin özü ədalət üzərində qurulubdur. Əgər belə olmasaydı, əgər Allah ədalətli olmasaydı, əgər Allahın qoyduğu sistem, bu həyat ədalətin üzərində olmasaydı, heç vaxt daş üstə daş qalmazdı. Heç vaxt heç bir şey gündəmə gəlməzdi, yəni öz şeyliyini saxlaya bilməzdi. Və xanım Zəhrədən hədis var, buyurur ki, Allah ədaləti qəlblərin rahatlığı üçün vacib qərar vermişdi. Və hər şey ki, öz yerbə yerində oldu, hər şey ki, qayda qanuna uyğun oldu, bütün haqq öz yerini tapdı, haqqın öz yerini tapmasıdır ədalət. Bu vaxt insanın qəlbi aram olacaq, rahat olacaq. Ona görə də insanlar, toplumlar, cəmiyyətlər, dövlətlər, hamısı ədalətə riayət etməlidirlər. Hər kəsin haqqı, ümumiyyətlə, hər şeyi öz yerində qərar verməlidir. Təkcə kəs də yox, demişdi ki, ədalət daha geniş məfhumdur. Hər şey öz yerində olmalıdır. Və insan bu ruhiyyədə olmalıdır ki, bu həmin o ədalət ruhiyyəsindən doğan bir ruhiyyədir ki, bu ruhiyyənin sayəsində onun bütün işlərinə sirayət etməlidir. O, hər an başqalarının, belə deyək, haqqını qorumağı, hər şeyin yerində olmasını təmin etməlidir. İmam Sadiq Ədəsənin buyurur ki, ədalət susuz adamın çatdığı sudan daha şirindir, daha ləzzətlidir. Susuz adam suya çatanda nə qədər onun üçün şirin olar, nə bilim, onun üçün ləzzətli olar, onun üçün belə deyim, vacib olar, mühüm olar. Ədalət hər bir insan üçün bax belə olmalıdır. Əslində. Başqa bir dənə ayədə oxuyum sizin üçün. Həqiqətən Allah ədalətli olmağı, yaxşılıq etməyə, qohumlara haqqı verməyi buyurur ki, Quran ədalətli olmağa bizi çağırır. Allah sizə əmanətləri öz sahibinə qaytarmağı və insanlar arasında hökm etdiyiniz zaman ədalətli hökm etmənizi əmr edir. Bax, bu da ədalət barəsindədir ki, insanlar gərək ədalətə də riayət etsinlər. Biz bura qədər ədalət və insaf barəsində danışdıq, onların fərqlərindən danışdıq və təəssübkeşliyin müqabilində hansının durduğundan danışdıq. İndi isə bir neçə dəqiqədə onları əldə etməyin barəsində danışacağım. Bütün fəzilət və qəbahətlərin insandan, qəbahətlərin aradan getməsi, fəzilətlərin insana hopması və yaxud da insanın onlara yiyələnməsi barəsində həmişəki kimi 3 dənə alimlər, əxlaq alimləri yol deyirlər ki, siz bunlardan artıq neçənci dərslərdir bunları eşidirsiniz. Birinci yol insanın əqlən, məntiqən qani olmasıdır. Bax, bu dərslər elə bu məsələləri həll edə bilər. Yəni, insan əqlən bu tərəflərini, həm hədislər, Quran ayələri, elmi tərəflərini, psixoloji tərəflərini düşünməli və ictimaiyyətdə hansı məsələlərə gətirib çıxarda bilər, bunları düşünməli. Ümumiyyətlə, insan öz hədəfini düşünməli, etdiyi əməllərin onun qəzavı qədərinə təsir etdiyini düşünməli, etdiyi əməllərin təcəllü olaraq axirətdə bir təcəssüm tapmasını düşünməli. Ki, axirətdə bunları mən gedəcəm, görəcəm, yəni düzdür bu işi elədim, ancaq insafsızlıq elədim, düzdür bunu elədim, ancaq ədalətsizlik elədim. Baxmayaraq ki, onlar mənə bir söz demədilər, narazıçılıq olmadı. Və bütün bunların hamısını sən gedəndə orada görəcəksən, görəcəksən ki, sənin etdiklərinin hamısı hesab kitab olur və sənin ruhiyyən artıq başqa bir ruhiyyədə, pis ruhiyyədə olur. Bütün bunlar və belə bir ruhiyyəyə də ki, əvvəlcə dərslərimizdən toxunub gəlmişdi ki, əslində elə İslam əxlaqlərə riayət etmək həm də bunun üçün zəruridir ki, nuraniləşən qəlbə Allahın feyzi daxil olur, həqiqətlər daxil olur, Allah orada saçır, Allah qəlbə orada saçır, o qəlb Allahı anlaya bilir və əks halda insan qəlbi heç vaxt anlaya bilmir Allahı və Allah onun qəlbinə saça bilmir. Ona görə də onun həyatında da bir ləzzət olmur. İnsan həyatını ləzzətə çevirmək istəyirsə, mütləq həmin mənəviyyəti ələ gətirməlidir. O nuraniyyət insanın qəlbinə saçmalıdır ki, insan dünyadakı bütün hadisələrdən, bütün belə deyək, olaylardan ləzzət alsın.
demişdik yadınızdadırsa, ariflər, övliyalar həm dünya, həm ahirətdə ləzzət alan kəslərdir. Dinin məqsədi bu deyil ki, insanlar təkcə bu dünyada əziyyətlərə düşüb ahirətdə ləzzət alsınlar. Belə deyil, bu səhv tərzi təfəkkürdür. Bu İslam barəsində səhv düşüncədir. İslam insanların mənəviyyata sahib olmasını istəyir ki, həm dünyada onlar keyif və ləzzət içində olsunlar, bütün hadisələr onlar üçün keyfə çevrilsin və ahirətdə də o keyfin həqiqətinə varid olsunlar. Ona görə də bax, bütün bunların hamısını insan o özünü islahda, hansısa bir fəziləti özünə əxsilətdirməkdə neynəməlidir? Bax, bu tərəflərini düşünməlidir ki, bu elmi metoddur. İkinci metod həmişə yadımızdadırsa, biz şəmatət metodundan danışırız. Deyirdik ki, insan, məsələn, indi burada tətbiq edirik ədalət və insafa. İnsan hər vaxt ədalətsizlik etsə və insafsızlıq etsə özünü bir xəbərdarlıq eləməlidir özünə. Özünü özünün yadına salmalıdır. Demişdi ki, bu metod insanın vicdanının oyanmasında çox təsirlidir. İnsan bir özünə təbəssür eləməlidir. Hərdən bir özünə xatırlatmalıdır ki, gördünmü sən insafsızlıq elədin. Yəni, özünün xəbərin olsun ki, sən insafsızsan, sən ədalətsizsən və sən belə də tanınırsan, sən göy aləmində belə tanınırsan, xəbərin olsun bundan. Sən kimləri sallada bilərsən, amma özü allada, Allahı allada bilmirsən. Və axirətdə də bunları görəcəksən sən və bütün insanlar görəcək ki, sən ədalətsizlik eləyirdin, sən insafsızlıq eləyirdin. Sənin şəhərikimin xəbəri yox idi, sənin məsələn ailəvin xəbəri yox idi. Onlar elə bilirdilər normal, amma əslində sən bu işlərin altında bir insafsızlıq hərəkət edirdin. Hansısa bir görüntü ilə onları qanə edirdin, heç onlar məsələn arxasından xəbərləri yox idi. Amma sən özün bilirdin ki, insafsızlıq edirsən. Yəni, məsələ bu deyil təkcə, bunun başqa tərəfləri də vardı. Bax, bütün bunları insan özünə deyə, özünü ələ sala və bu da insanın insaflı və ədalətli olmasına səbəb ola bilər. Eyni zamanda bunu da deyim ki, biz bilməliyik ki, təəssübkeş olduğumuz halda, yəni insaf və ədalətdən uzaq olduğumuz halda biz heç vaxt obyektiv olmayacaq. Nə nəzərlərimiz, baxışımız, dünya görüşümüz və digər məsələlər, haqqı tapmaqda da biz heç vaxt obyektiv ola bilməyəcəyik. Çünki hansısa ədalətə və insafa zid xüsusiyyətlər, xüsusən təəssübkeşlik bizim qarşımızı kəsəcək və biz nicat tapa bilməyəcəyik. Həmişə bizim problem yaradacaq. Hələ mən bu dünyada deyirəm, o ki, dinin dediyi kimi qəbirdə onun problemləri vardı, ahirətdə, qiyamətdə, bərzəxtdə problemləri vardı ki, Allah belə şeylərdən bütün insanları qorusun. Onun üçün bunu çox, bu məsələləri insan çox ciddiyə almalıdır və sonuncu metoddakı əməli metoddur ki, insan özünü vadar etməlidir. İnsan özünü vadar etməlidir. Yəni, hər bir halda çalışmalıdır ki, ədalətə və hətta insafa riayət etməyə çalışsın. Bir müddət bunu edəndən sonra artıq o ruhiyyəyə hopur, insanın ruhiyyəsi belə olur. Ondan sonra bu dəfə o səni vadar edir ki, insaflı olacaqsan. Belə eləmək düz deyil. Bunu eləmək səhv işdir. Belə edə bilməzsən. Hətta insan məcbur, yəni bəzi şeylər deyilsə, sonra ürəyi sızıldayacaq, narahat olacaq. Bu onun göstərsidir ki, artıq onun ruhiyyəsində bir insaf vardı, sadəcə o əməldə müəyyən şeylər idi. Və ümumiyyətlə, insaflı insan və yaxud da insafı qazanmış insan ruhiyyəsini, insaf qazanmış insan da bir müddət insafsızlıq eləsə ilə aradan gedəcək. Eyni zamanda və yaxud da insan insaflı və ədalətli əməl etdikcə də həmin o ruhiyyə yaranır. Ona görə də onun aradan getməsinə səbəb olan işlər görmək olmaz və əksinə onun yaranmasına səbəb olan işləri yerinə yetirməkdir ki, əgər onu mütəmadi edəndən sonra ruhda bu şeylər yaransa, belə bir ruhiyyə yaransa, artıq oradan sənə əmirlər gələcək. Və yadımızdadırsa, əvvəlki dərslərdə də demişdik ki, İslam insanları bu ruhiyyə çatdırmaq istəyir ki, onun o yaxşılıqlara özünü məcbur etmir. Daxili bir sürüklənmə baş verir onda. İstər ibadətlərə, istər də digər fəzilətləmələrə, səxavətdən, təvazukarlıqdan tutmuş, insafa, ədalətə və s. və ilaxirə aid olan şeylərə insanda bir, belə deyək, cazibə olur, insanda bir təhrik olur, insanda bir sürüklənmə baş verir. Bax, bu həqiqi insanlıqdır. Nəinki insan hələ ki əqli ilə. Əlbəttə demişdi ki, ilkin mərhələlərdə elə belə olmalıdır. İnsan
o ruhiyyələri ələ gətirənə qədər çalışmalıdır. O vaxtı arxayın olsun ki, görsün ki, artıq mən özümə bayırdan içəri əmr eləmirəm, mənə içəridən bayıra əmrlər gəlir. Yəni, mənə daxildən əmrlər gəlir ki, bu işləri yerinə yetirəcəksən. Bugünkü dərsimiz bu qədər. İnşallah gələn dərsimizdə görüşmək ümidi ilə. Sağ olun.